Ətağa, İmam haqqı, Əbəlfəzlə and olsun, Allah haqqı, gün ərzində neçə dəfə bu antlardan içirik? Bilin ki, antların bəziləri şəri ant hesab olunur, bəziləri isə yox. Şəri antlar Allah və ya ona aid olan adlara içilən antlara deyilir. Misal üçün belə, Allah haqqı filan işi görəcəm və ya vallah filan işi görən deyiləm. Şəri hesab olunmayan antlarda isə Allahdan başqasının adı hallanır. Misal üçün Peyğəmbərə və Qurana içilən antlar. Bəs bu antların fərqi nədir? Andınız şəri olarsa, ona əməl etməyiniz vacibdir. Təbii ki, əgər ürəyinizdə yox, dilinizə gətirmisinizsə, həm də andınız şəriət hökmünün əksinə olmamalıdır. Misal üçün, sabah namaz qılmayacağınıza and içmək kimi. Bundan əlavə, and içən insan həddi buluğa çatmış, ağıllı və ixtiyar sahibi olmalıdır. Yəni, uşağın, dəlinin və and içməyə məcbur olunan şəxsin andı qəbul deyil. İşdir. Birdən Allah eləməmiş, içilən şəri anda əməl etməsək, vəzifəmiz nədir? Şəri cəzası budur ki, ya 10 fəqiri doyuzdurmalıyıq, ya da 3 gün dalbadal oruç tutmalıyıq. Bəlkə bu vasitə ilə ağlımız başımıza gələr və bir də boş yerə and içmərik.